Son günlər Azərbaycanda belə bir tendensiya dəb alıbdır ki, haqlı, haqsız hamı çıxır, televiziyada başqalarını təhqir etməklə məşğul olur. Belə bir Azərbaycanda dəsən bu hüquq firması olubdur. Aslan İsmailov adlı bir vəkil olubdur, kollegiyadan qovulubdur. Vəkillər kollegiyasından. Dəsən rüşvət alma üstündə qovulubdur, nə qaribdir. Bu son vaxtlar bunu mənə təhqir etdiyinə görə, prezident seçərfəsində mənə təhqir etdiyinə görə, ondan qabaq mənə təhqir etdiyinə görə mənim şahid ərzəmə səsində Səbəli rayon məhkəməsində buna haqqında cinayət işi qaldırılmışdır. Sonra da məhkəmə baş tutdu, məhkəmə dəfələrlə bu məhkəməyə gəlmədi, məcburi bunu gətirdilər və cəmaatı yığdı məhkəmənin qabağına, hay-küy saldı ki, ay haray qoymayın, hafizə cəhə məni tutdurur, başladı, yenə mənə böhtan atmağa müəyyən. Nəysə, məhkəmə olandan sonra məhkəmədə buna 148-ci maddə ilə təqsirini bilərək buna cinayət, belə deyək də, cinayət məcəlləsində buna nəzərdə tutulmuş belə məhkumluğa cəlb edildi və 1500 manat da bunu cərimə elədilər. İndi son günlər yenə başlayıbdı. Bu məndən sonra bunu ikinci səfər yenə məhkəməyə verdilər. Xulqanlıq üstündə, ondan sonra tərbiyəsiz üstündə, ona buna böhtan atması üstündə. Orada da uduzdu. İkinci səfər yenə buna cərimə elədilər. Yenə cinayət işinin hansısa maddəsindən bilmirəm, başqa bir şəxsin cinayət tələb etdiyinə görə orada da buna cinayət işi başladılar və buna yenə cərimə elədilər. Məhkumluğa bilmirəm, neçə ay məhkumluğa cəlb elədilər. Bu adam bu işlərinə yenə əl çəkmədi. İndi son günlər məndə olan məlumata görə bunu xulqanlıq üstündə Binəqədi rayon məhkəməsində buna cinayət işi açılıbdır. Binəqədi rayon polis tərəfindən açılıbdır. Binəqədi rayon haricinde məhkəməsində iş gedir və bu ora getmibdir. İki dəfə bunu dəvət ediblər. Məhkəmənin hüquqdan danışan bir insan, ondan sonra ona buna ağıl vermək istəyən bir insan, özünü istəyir Azərbaycan xalqının bir patriotu hesab edən bir insan, əzabkeş obrazı yaratmaq bir insan Binəqədi rayon məhkəməsinin iki dəfə çağırışına getməyibdir. Onun üçün, əgər vəkilsənsə, hüquqdan, adicə hüquqdan anlayışın varsa, git məhkəmədə səni dəvət ediblər, cavab ver. Burada nəyə görə mənim adım hallanmalıdır? Niyə mənə deyir ki, Hafiz Hacıyevin təkidindən, mən səninlə artıq məsələm bitibdir, qutarıbdır. Mən bunları görəndən sonra və son günlərdə sizin kanal 13 televiziyasında bu deyir ki, mənim üzərimə böyük bir polis dəstəsi göndəriblər, məni zorla apartdırmasıdır. Yenə günaha gətirib istəyir ki, mənim üzərimdə. Orada Hafiz Hacıyev belə elədi, Hafiz Hacıyev frankəsindən dostdur. Görək ki, bu dostluğa görə bunun üstlərində bir sənətlərdir. İnsan bu qədər yalan danışmaz. Heç olmasa, adam özü danışdığına inanır. Adamın bir tərbiyəsi olmalıdır. Bu adam bütün günü Azərbaycan dövlətinin əleyhinə apardığı təbliğat bəs olmamış kimi indi mənim ünvanıma yenə də başlayıb müəyyən təhqir edici ifadələr işlədir. Mən istəmirəm onu bir də ikinci səfər belə dəyiş, hüquq mühafizə orqanlarına bunun haqqında məhkəməyə müraciət edəyəm. Buna mənim yazığım gəlir. Bu adam bu qədər, bu günə qədər insanları alladıb, onun orada pulunu alıb yeyibdir, bunu burada pulunu alıb yeyibdir. İndi özünüz bilirsiniz, görürsünüz ki, Azərbaycan xalqı görür ki, bu gedib Gürcüstanda vaxtilə ermənilərlə müəyyən separat danışıqlara gedibdir. Bunların hamısının üstü açılıbdır. İndi yaxşı, bunların üstü açılıbsa, gəlib bu mənim yaxamdan nəyə yapışırsan ki, axşamdan bütün kütləvi informasiya vasitələrindən mənim ünvanıma yenə başlayırsan müəyyən şər böhtanlar atmağa. Ona görə də əgər səni dəvət ediblərsə, iki dəfə məhkəmə sənə cinayət işi açılıbdır xulqanlıq maddəsi ilə. Binəqədi rayon polis idarəsi tərəfindən xulqanlıq maddəsi ilə cinayət işi açılıbdır və sən bu məhkəməyə getmirsənsə, məhkəmə sənə məcburi gətirmə haqqında qərar qəbul edibsə, burada Hafiz Hacıyevin nə rolu var? Hafiz Hacıyev hüquq mühafizə orqanında işləmir. Hafiz Hacıyev Respublikanın hüquq mühafizə orqanlarının başında duran bir insan. Mən Hafiz Hacıyev siyasi bir adamdır, partiya sədriyəm. İndi əgər sənin nöqsanın varsa, get nöqsanına cavab ver. Sən xulqanlıq edibsən. Bu baxımdan mən istərdim ki, yəni mənim də fikirlərim nəzərə alınsın, keçsin ki, qoy ictimai rəydə belə bir fikir formalaşmasın ki, dələduz bir vəkilin tutulmasında Hafiz Hacıyevin rolu oldu. Mən qətiyyən bunu özüm üçün qəbul edə bilmirəm. Bu düzdür, çıxır telekanallara, Avropadan yayılan telekanallara, internet telekanallarına və digər kanallarda başlayır mənim ünvanıma əxlaqsız sözlər deməyə. Mən amma o səviyyəsinə inanmərəm mən. O səviyyədə olan insanlar deyilik. Biz onunla məhkəmədə də üzləşdik. Məhkəmədə də özünü apara bilmədi. Məhkə
məhkəmənin də sədri ona bu barədə iradını bildirdi ki, sən özünü küçədə hesab eləmə, sən məhkəmədəsən. Yəni mən belə bir tərbiyəsiz adama heç vaxt fikir verməmişəm. Amma çox təəssüflər ki, son günlər belə nüfuzlu bir kanal 13-ə müsahibə verir və deyir ki, Hafiz Hacıyev məni falan dostumla, güya ki, mənim polis rəisi mənim dostumdur. Buna görə də bunun evinə adam göndəriblər və bunu məcburi məhkəmə vurur. Çünki məhkəmənin qanunu var da, git məhkəməyə də. Əgər sən cinayət törədibsənsə, xulqanlıq edibsənsə, sən onsuz da xulqansan. Başdan ayağa nə qədər insanları aldadıbsan, nə qədər insanların işini düzəltmək adından aldadıbsan, başına oyun açırsan, arxışamadan hüquma belə deyək, Azərbaycanda tanınmış insanların ünvanına xoşa gəlməz, yerli, yersiz fikirlər istəyədirsən. Sən ölkədə ölkə rəhbərinin ünvanına yaraşmayan sözlər işləsən. Bunu Hafiz Hacıyev sənə demir ki, sən bu işinlə, mən ona görə deyirəm ki, Aslan İsmailov, mən düşünürdüm ki, birinci məhkəmədə bu mənə uduzandan sonra bu işə toba deyəcəkdir. İndi mən də bir vəkilimə xahiş eləmişəm ki, onun hansı ki məhkəmə tərəfindən 1500 manat da ona cərimə yazılıb ki, mənə ödənilsin. Onu da mən ödətdirəcəm, yetimlər evinə xahiş eləyəcəm məhkəmənin icraçılarından. O mənə verəcəyi o 1500 manatı bu gün yetimlər evinə ya qocalar evinə keçirsinlər və bu adam görsün ki, Azərbaycan Respublikasının hüquq mühafizə orqanları hələ haqq-ədalət bərpa eləməyi bacarır və hay-küylə də, cığallıqla da heç bir şeyə nail olunmaq mümkün deyil. İndi üçüncü dəfə cinayət işi qaldırılıbdır Binəqədi rayon məhkəməsində. Hər halda mən düşünürəm ki, orada da bu adam vaxtı ilə bizim müşavirimizi hətta bu qəbulğasını vurub qırıbdı. Bu vaxtda da belə deyək, məhkəmə ekspertizasının rəyi var və hər halda məhkəmədə dindiriləcəksə, yoxlanılacaqsa bunların hamısı sübuta getiriləcəkdir. Buna görə də mən istərdim ki, o məxluq hansı ki, bu mənə dəfələrlə təhqir edibdi, elə eləməsin ki, bir də bunu ikinci səfər məhkəməyə verəm və çox sağ olun ki, sizə də mən minnətdaram ki, mənim də hüquqlarımı tanıdınız. Heç olmasa əks tərəfində fikrini öyrənib ictimaiyyətə çatdırmaqda maraq oldunuz. Çox sağ olun. Təşəkkür edirəm.